balta kimi işləkdir, dəyənək kimi işləkdir və uğurluq portmanat kimi işləkdir. Bu günlərin qəhrəmanı statusunda işləkdir və söhbət neft şirkətinin prezidenti olan Rövnəq Abdullayevdən gedir. Onun qoçu dəstəsinin dinc vətəndaşlarla müharibəsinin tarixi 10 il əvvəllərə də gedib çıxır, indinin söhbəti deyil. Bakı ətrafında Abşeron torpaqlarında özünə ev tikən həm də müxtəlif mərtəbəli və müxtəlif rəngli dövlət idarələrinə rüşvət verib, rüsum ödüyüb, ev tikən azərbaycanlıların qarşısına sokarın əli dəyənəkli mühafizləri çıxıb, burublar, yıxıblar, qan töküblər, baş yarıblar, çənə qırıblar. Həmişə də hamıya bəlli olub ki, bu şirkət, yəni Sokar İlham Əliyevin şəxsi xəzinəsinə axıdılan yeraltı çayların ən böyüyü olaraq ən ərköyün statusla təqdim edilir. Sokar Əliyev xanedanının bel sütunu olub, indi də elədir. Ən böyük qanunsuz gəlirlərin mənbəyidir, ən böyük uğurluq və maliyyə cinayətlərinin ünvanıdır. Rövnəq də bu cinayətkar şəbəkənin faktiki rəhbəridir. Onu kütbeyin kimi tanıyır və qəbul edirlər, savadsız və dünya görüşsüz insan kimi bilirlər. Məhdud dünya görüşlü deyil, sadəcə dünya görüşü olmayan birisi kimi bilirlər, amma bu qədər məhdudluq ona mane olmur. Ölkənin ən strateji və ən dərin korrupsiyalı bir strukturunun başındakı kresloda yırğalansın. Onu bu kresloya pərsim edənlər onun haqqında nələri bilirlər, onu necə tanıyırlar, o kresloya necə qıyırlar, bu başqa məsələdir. Ən başlıcası Azərbaycanın ictimai rəyində Rövnəq Abdullayevin şəkillənmə şəkilləridir. Məsələn, xarici effektlərindən biri budur ki, Türkiyə ordusunun PKK-ya qarşı apardığı hərbi əməliyyatlar zamanı bu terrorçu qurumun kamplarından Rövnəq Abdullayevə aid olan şirkətlərin istehsal etdiyi ərzaq məhsulları aşkar edilmişdi. Yeni mərhələdə özünü təqdimat kimi özünü belə təqdim etmişdi ki, Gürcüstandakı erməni kilsələrinə pulsuz qaz veririk. Buna bənzər daha bir qalmaqal İspaniyada partlamışdı və orada İbiza adlı kurort şəhərində Rövnəq Abdullayevin oğlunun qolundan 2 milyon yarımlıq saatı açıb, arxasına da bir təpik vurub küçəyə atmışdılar. Daha sonra başqa bir qalmaqal belə oldu ki, Lerikdə Rövnəq Abdullayevə məxsus olan sənədlərdə isə özünün qab yuyanı kimi tanıdılan deputat İqbal Məmmədovun adına yazılan Relax istirahət mərkəzində vergi müfəttişlərini döyüb qovmuşdular. Dediyim kimi, hələ 10 il əvvəldən özünün hərbiləşdirilmiş qoçu dəstəsini yaradıb, bu dəstənin müxtəlif zorakılıqları və cinayətləri ilə gündəmə atılıb. Bu qədər böyük gəlirlərin yerdən nöyü çıxarıb satmaqla əldə edilən bu qədər rahat gəlirin üzərində sərəncam haqqı olan şirkətin, yəni Sokarın xarici borclarını 9 milyard 659 milyon manata qədər qaldırıb və bu borclar ümumilikdə Azərbaycan dövlətinin xarici borclarının 64%-nə bərabərdir. Bu faktın özü də Rövnəq Abdullayevin nə qədər kütbeyin və fərasətsiz, yarımçıq adam olduğunun daha bir göstəricisidir ki, bu qədər nəhəng sərvətin və sabit gəlir qaynağının üstündə oturub, bu qədər borcu yığa biləsən.